mifaqın əsasları və meydana gəlməsi. Hər hansı cəmiyyətdə bir inqilab baş verdikdə, xüsusən də əgər bu inqilab haqq-ədalətlə əsaslanan inqilab olarsa, təbii ki, müəyyən bir qrup insanın mənafeyi təhlükə altına düşür. Onlar əvvəlcə rişxəndlə, sonra silahlı mübarizə, iqtisadi blokada və davamlı ictimai təbliğat vasitəsilə inqilabı beşikdəcə boğmağa çalışırlar. Lakin inqilab qələbə çalıb cəmiyyətin bütün təbəqə və sahələrinə təsir etdikdə, həmin dəstədən bir qrup insan öz mübarizə metodunu dəyişərək özlərini inqilabın tərəfdarları kimi göstərməyə başlayırlar. Həqiqətdə onlar ikiyüzlülük etdiklərinə görə inqilabla aşkarda düşmənçilik edənlərdən daha təhlükəlidirlər. Çünki onların mövqeyi tam olaraq məlum deyil. İnqilabın tərəfdarları onların əsl özünü tanımırlar ki, aradan qovub çıxarsınlar. Cəmaatın arasına girib, hətta yüksək vəzifələrə də yiyələnirlər. İslam inqilabı da eyni ilə bu vəziyyətlə üzləşmişdi. Nə qədər ki, Həzrət Peyğəmbər sallallahu Məkkədən Mədinəyə hicrət etməmişdi, müsəlmanların dövləti yox idi. Mədinəyə hicrətdən sonra ilk İslam dövlətinin əsası qoyulur. Daha çox insan faydalansın deyə bu videonu bəyən və yadda saxla.